Hər vaxtınız xeyir olsun. Cədvəllər mövzusunun izahına baxırıq. Bu mövzudan imtahana əsasən 2 dənə sual düşür və cədvəllərin hansı tipləri qarşımıza çıxa bilər, hansı tipdə suallarla qarşılaşa bilərik, onların hər birinə aid nümunələri qeyd edəcəyik. Cədvəllər əsasən 3 tipdə qarşımıza çıxa bilir. Birincisi tənlik tipli cədvəllərdir. Tənlik tipli cədvəllərdə əsasən əməllər qeyd olunur. Sol yuxarı küncdə, cədvəlin sol yuxarı küncündə toplama, vurma və çox nadir hallarda bölmə və çıxma əməlləri qeyd olunur. Əsasən toplama və vurma əməlləri daha çox qarşımıza çıxır. Burada, yəni cədvəllərin daxilində ədədlər, məchul ədədlər verilir və həmin ədədlərin kəsişməsində, yəni toplanması, vurulması nəticəsində alınan məchul ədədlər qeyd olunur. Biz də həmin verilənlərdən istifadə etməklə həmin məchulların hər birini tapıb sualı cavablandırırıq. Burada qarşımıza çıxacaq ikinci tipdə suallar qeyri-aşkar operatorlardır. Qeyri-aşkar operatorlarla bağlı cədvəllərdir. Yəni, qısacası buna qeyri-aşkar cədvəllər deyirik. Birinci tip tənlik tipdir. İkinci qeyri-aşkar cədvəllərdir. Üçüncüsü isə operatorsuz cədvəllərdir. Burada isə heç bir operator qeyd olunmur. Tənlik tipdə cədvəllər 1 və 50 suallar, 1-50 arası suallarda tənlik tipli cədvəllərə aid testlər işləyəcəyik. Qeyri-aşkar cədvəllər 51-dən 100-ə qədər qeyd olunan testlərdir. Operator isə 101-dən 140-a qədər olan testləri əhatə edir. Hər birinə aid nümunələrə baxacağıq. Birinci baxaq tənlik tiplilərə. Tənlik tipdə qeyd etdik ki, cədvəlin sol yuxarı küncündə toplama, vurma, az hallarda isə çıxma və bölmə əməlləri qeyd olunur. Bu tip cədvəlləri həll edəndə, tənlik tipli cədvəlləri həll edəndə nə edirik? Orta cədvəlin daxilində verilən ədədlərə baxırıq. Baxıram ki, C+1 ədədi hansı 2 ədədin kəsişməsində qeyd olunub? A və B-nin. Yəni, burada qeyd olunan operator nədir? Toplama əməlidir. Yəni, biz A ilə B-ni toplayanda nəticəsi bizə C+1 verir. A ilə B-ni toplayanda nəticə bizə verir C+1. Bunu qeyd edirik. Daha sonra baxıram, burada A+3 var. O isə C ilə B-nin kəsişməsindədir. Yəni, B ilə də C-ni toplayanda nəticə bizə verir A+3. Artıq cədvəli biz tamamilə sistem tənlik formasına gətirdik. Bundan sonrası sistem tənlik həll etmə üsullarından istifadə edərək buradan bizdən soruşulan B-ni tapmalıyıq. Sistem tənliyi də həll etməyin müxtəlif üsulları var. Toplama, əvəz etmə, tənliyin hər hansısa bir tərəfini müəyyən bir ədədə vurub toplayıb çıxırıq digəri ilə və s. Yəni, sistem tənliyin bildiyimiz həll üsullarından istifadə edərək məchulları tapırıq. İndi burada sistem tənliyi həll etmək üçün tənliyi tərəf-tərəfə toplasaq, nə alarıq? A plus B üzərinə gəl B plus C bizə verər A plus 3 plus C plus 1. Baxırıq ki, burada nə var? A və C-ni hər iki tərəfdən atmış olsaq, alarıq ki, 2B bərabərdir 4. Buradan alırıq ki, B bərabərdir 2. B-nin 2-yə bərabər olduğunu aldıq. Bizdən də B-nin qiyməti soruşur. Deməli, B bərabər olur 2-yə. Davam edirik. Hansı tipdə suallar qarşımıza çıxa bilər sonra? Məsəl üçün, 3-cü suala baxaq. 3-cü sualda qeyd olunub ki, X və Z. Burada verilən əməl toplama əməlidir. X və Z-i toplayanda nəticəni alırıq 20. Verilənlərin hər birini qeyd edirik. X və Y-i topladıqda cavabı alırıq 18. Burada isə Z ilə Z-i toplayanda 2Z bərabərdir 16-ya. 2Z 16-ya bərabərdirsə, artıq buradan alırıq ki, Z bərabərdir 8. Z-in 8 qiymətini gətirib yerinə yazandan sonra artıq X-i və Y-i tapa bilərik. Buradan alırıq ki, X bərabər olur 12-yə,
X 12-dirsə, artıq Y də bərabər olmuş olur 6-ya. Verilənlərin hər bütün məchulları tapdıq. Bunlardan istifadə etməklə bu ifadənin qiymətini həll edirik. X vur Y böl Z nə olur? 12 vur 6 böl 8. Cavabı almış oluruq. 9 doğru cavab olur. B variantı. Yəni cədvəllərdə bu tipdə, bu formada həll edirik. Məsələn, baxaq 15-ci suala. Yenə də adi cədvəldə verilənlərə baxıram ki, buradakı əməl toplama əməlidir. O əmələ mütləq şəkildə diqqət yetirməliyik. X ilə Z-i toplayırıq, nəticə bizə verir 18. X və Y-in cəmi olur 16. Z və Y-in cəmi olur 24. Bizdən X, Y, Z cəmini soruşur. Əgər bu tənliyin tərəf-tərəfə toplasaq, alarıq ki, 2x plus 2y plus 2z bərabərdir. Verilən 18, 16 və 24-ü toplasaq, cavabı 58 alarıq. Buradan 2-ni çıxarsaq, 2 vur x plus y plus z bərabər olur 58-ə. Hər tərəfi də 2-yə bölsək, x plus y plus z cəmini bərabər alırıq 29-a. Bizdən də x, y, z cəmini soruşurdu. Cavab olur 29 A variantı. Yəni tənliklər bu formada həll olunur. Bütün verilənləri yerinə yazıb həll edirik. Daha sonra nə ola bilər? Baxaq məsələn 7-ci suala. Yenə də baxırıq ki, burada toplamada və verilənləri qeyd edirik. X ilə Y-in cəmi bizə verir 7z. X və Y-in cəmi A-dır. Yəni 7z də eyni zamanda bərabər olmalıdır A-ya. Z ilə Z-in cəmi 6-dırsa, onda Z-in qiyməti 3-dür. Z-in yerinə gətirib 3 yazandan sonra X plus Y cəmi 7 vur Z. Yəni 7 vur 3, 21-ə bərabər olmuş olur. Elə cədvəldən də oxuduq ki, A nəyə bərabər idi? X ilə Y-in cəminə. Onda belə çıxır ki, A olur neçə? 21. Doğru cavab olur 21. A variantı. Daha sonra hansı tipdə cədvəllər verilə bilər? Vurma ilə bağlı cədvəllər verilər. Məsələn, baxırıq ki, A-nı burada ifadəyə diqqət yetirmək lazımdır. Vurma. A-nı A-ya vurub 16 alıbsa, onda A-nın qiyməti nə olur? 4 olur. Gətirib A-nın yerinə 4 yazırıq. Baxıram ki, A-nı B-yə vuranda cavabı alır 12. Onda B 3-dür. C-ni gəlib A-ya vuranda cavabı 24 alır. Onda C də olur 6. Bizdən də B, C hasilini soruşur. B-ni tapdıq 3, C-ni tapdıq 6. Bir-birinə vuranda cavabı almış oluruq 18. D variantı doğru cavab olmuş olur. 15-də nə edir? Buradakı ifadə vurmadır. Vurmanı qeyd edirik. A ilə C-nin kəsişməsində verib 65. Yəni A-nı C-yə vuranda cavab olur 65. C-ni B-yə vuranda veya B-ni C-yə vuranda cavab edir 13. Buradan bizdən A-nın qiymətini soruşur. Biz A-nın qiymətini necə ola bilərik? 2 dənə tənliyi tərəf-tərəfə bölə bilərik. AC hasilini bölərik BC hasilinə və cavab olar 65 böl 13. Buradan C-ləri ixtisar etsək əgər, A böl B hasilini alarıq 5-ə bərabər. Buradan da tapırıq ki, A nəyə bərabərdir? Çarpaz vursaq 5B-yə bərabər olmuş olur. A bərabərdir 5B. Bizdən A-nın qiymətini soruşur. O da olur 5B. Doğru cavab olur D. 17-yə baxaq. Məsələn, 2 dənə cədvəl verilir. Birinin daxilində toplama, birinin daxilində isə vurma əməli qeyd olunur. İndi baxırıq, bizə nə verilib? M plus K cəminin 10-a bərabər olduğu qeyd olunub. M plus K bərabərdir 10. Davam edirik. İkinci cədvələ baxanda M vur M hasili bizə N kubun verir. Yəni M kvadratı bərabərdir N kubu. Digər tərəfdən N vur N hasili də K üstü 4 verir. Yəni N kvadratı bərabərdir K üstündə 4. N kvadrat bərabərdir K üstü 4 ifadəsindən
Hər tərəfi kökə salsaq n bərabərdir k kvadratını almış olarıq. N-in yerinə k kvadratı ifadəsini aldım. Gətirib m-i k ilə ifadə edirəm. Burada yazılıb ki, m kvadratı n kubuna bərabərdir. Biz n-in yerinə nə aldıq? K kvadratı aldıq. Deməli, m kvadratı da n-in kubudursa, k kvadratının kubu olur. Yəni, olur k üstündə 6. M kvadratı k üstü 6-ya bərabərdirsə, onda m bərabər olur k kubuna. Bu ifadəni aldıq. Bizim birinci cədvəlimizdə m plus k cəminin 10 olması verilmişdi. M plus k cəminin 10 olduğu qeyd olunmuşdu. İndi gətirib orada m-in yerinə k kubu yazacağıq. K kubu üstə gələk k bərabərdir 10 olmalıdır. Artıq bunu tənlik kimi həll etmirik. Yerinə qiymət qoyuruq. K-nın hansı qiymətində bu ifadə 10-a bərabər olar? K-nın 2 qiymətində. K-yı həqiqətən də 2 yazsaq, 2-nin kubu 8 plus 2 bizə verər 10. Deməli, k oldu 2. Bizdən isə m-in qiymətini soruşur. M-in k-la ifadəsini tapmışdıq. M nəyə bərabərdir? K-nın kubuna, yəni 2-nin kubuna bərabərdir. O da edir 8. Deməli, m-in qiyməti olmuş olur 8. Doğru cavab olur A variantı. Aha. Başqa, məsələn, baxa bilərik. Bunlar hər biri eyni tipdə suallardır. Baxaq, məsələn, 24-cü suala. 24-cü sualda yenə cədvəldə baxıram, verilən əməl vurma əməlidir və cədvəli başlayırıq nə etməyə? Bayaqdan yazdığımız kimi cədvəli oxuyuruq. Nə qeyd olunub cədvəldə? K vur L hasili bizə B verir. K vur L hasili bizə verir B. Daha sonra M və K hasili bizə verir nəyi? C-ni. MK hasili bərabər olur C-yə və L ilə M hasili də bizə nəyi verir? A-nı verir. Bu ifadələri aldıq. Bizdən soruşur ki, ABC hasili böl KLM hasilinə. Gətirib biz A-nın yerinə LM, B-nin yerinə KL, C-nin də yerinə MK yazırıq. L vur M vur B-nin yerinə yazaq. K vur L, C-nin də yerinə yazırıq. M vur K. Və bölürük K vur L vur M hasilinə. Eyniləri ixtisar etsək, yenə L-lər gedir, M-lərdən biri gedir, K-lardan da biri gedir və nəticədə cavabı almış oluruq. K vur L vur M. Doğru cavab olur K, L, M hasili B variantı. Bu tipdə vurmaların da hər biri yəni bu formada qeyd olunur. Məsələn, baxaq 29-cu suala. 29-cu sualda yenə burada verilən vurma əməlidir. Sol sütunda verilənləri yuxarı sütunda verilənlərə vurmalıyıq. 1 böl x-i x-y vuranda nəticəni alırıq x kvadratı. Daha sonra 1 böl y-i y-z-ə vuranda cavabı alırıq y kvadratı. 1 böl y vur yz bərabərdir y kvadratı. 1 böl z-i də x-z-ə vuranda 1 böl z vur x-z nəticə bizə verir 2. Buradan eyniləri ixtisar etsək, z-lər gedir, x bərabər olur 2-yə. Buradan x-lər gedir, nə alıram? Y bərabərdir x kvadratı, y-lər gedir, z bərabərdir y kvadratı, sonra da aldıq ki, x bərabərdir 2-yə. Artıq x-in 2 qiymətini gətirib buraya yazıb y-i tapa bilərik. Y bərabər olur x-in kvadratına, yəni 4-ə. Bəs z nəyə bərabər olur? Z də bərabər olur y-in kvadratına, yəni 4-ün kvadratına. Z-in də qiymətini alırıq nə? 16. Doğru cavab olur 16. Çünki bizdən z-in qiymətini soruşurdu. Davam edirik. Məsələn, 37-ci suala baxaq. 37-ci sualda bizdən belə bir ifadənin qiymətini soruşur. Lakin bizə 2 dənə ifadənin qiymətini verib. Verilənləri qeyd edək. Y və z-in burada verilən əməl toplama əməlidir. Y ilə z-in toplayanda cavabı alırıq 6. Burada verilib x və d-nin cəmi.
X və D-nin cəmi isə nəyə bərabərdir? 15-ə bərabərdir. İndi bizdən nəyi soruşur? XZ vur YX. Ortaqları mötərizə bu ikisini bir qruplaşdırıb, bu ikisini də bir. Ortaq vuruqları mötərizə xaricine çıxarmaq olar. X-i çıxarsam, daxildə qalır Y plus Z. Buradan da D-ni çıxarsam, içəridə qalır yenə də Y plus Z. Bu ifadənin cəmini soruşur bizdən. Yenə də baxıram, ortaq vuruqlar var. Buradan Y plus Z-i ortaq vuruq kimi çıxardanda içəridə qalır X plus D. İndi mənə verilən ifadələr bunlar idi zaten. Y plus Z-in yerinə 6, X plus D-nin yerinə isə 15 verilib. Bu ikisini bir-birinə vuranda cavabı almış oluruq 90. Deməli, ifadənin qiyməti 90-a bərabər olmuş olur. Məsələn, baxaq belə bir suala, 39-a. 39-da bizə verilənlər nələrdir? Bizə toplama əməlidir. Verilənləri qeyd edək. Yazılıb ki, A ilə X-in cəmi 18-ə bərabərdir. B ilə Y-in cəmi bərabərdir 20-yə. A ilə D-nin cəmi 12. C ilə Z-in cəmi bərabərdir 17. Bu tənliklər sistemini aldıq. Sistemi tənliklərinin hər birini tərəf-tərəfə toplasaq, A plus B plus C plus X, Y, Z, D bərabərdir 18, 20, 12 və 17-ni topladıqda isə 38 plus 29, 67, 60 oluruq. 67 aldıq. İndi bizə verilən ifadələr nələrdir? A plus B plus C cəmini 37 verib. X, Y, Z, D cəmini isə 29 verib. Və burada bir dənə A ifadəsi qaldı. Burada nə alınır? A plus 37 plus 29 bərabər olur 67-yə. Buradan da A plus 66 67-yə bərabərdir. A-nın isə 1 olduğunu almış oluruq. Bizdən də elə A-nın qiyməti soruşulur. A bərabər olur 1-ə. Davam edək. Sonra bizə nələr verilə bilər? Sonra məsələn bizə verilər. Burada belə bir ifadə var məsələn. Baxırıq ki, 2 dənə cədvəl verilib. Buradakı əməl toplama əməlidir. Nə yazılıb? X ilə Y-in toplanması nəticəsində biz A alırıq. Verilənləri buradan qeyd edək. X və Y-i toplayanda nəticəni alırıq A. Diqqətlə baxsaq əgər Y ilə X toplayanda nəticəni alırıq K. X və Y və X cəmi toplayanların yerini dəyişəndə cəm dəyişmir. Onda bu ifadəni belə yaza bilərik. Daha sonra davam edirik. X ilə D-ni toplayanda M alırıq. Baxırıq ki, X ilə D-ni toplayanda nəticə bizə C verir. Onda belə çıxır ki, X plus D bərabər olmalıdır C-yə. Onun da qiyməti bərabər olur M-ə. Daha sonra davam edirik. Burada baxsaq əgər Z ilə D-nin cəmi bizə verir B-ni. Eyni zamanda D ilə Z-in cəmi də bizə verir L-i. Onda B elə bərabərdir. Z ilə D-nin cəmi bizə bərabər olur B-yə. O da bərabər olur nəyə? L ədədinə. Keçirəm artıq ikinci cədvələ. İkinci cədvəl deyir ki, A ilə A-nın cəmi 16-dır. Onda belə çıxır ki, A 8-dir. A ilə B-nin cəmi 12-dir. B 4-dür. A ilə C-nin cəmi 14-dür. Onda C də bərabər olmuş olur 6-ya. İndi nə tapdıq? X ilə Y-in cəmi bizə A-nı verir. Yəni 8-i verir. X ilə D-nin cəmi bizə verir C-ni
O da edir M-ə, yəni 6. L isə B-yə bərabərdir. O da olmuş olur 4. Sonda bizdən nə soruşur? K, L, M üçlüsünün cəmini soruşur. Verənlər də yazırıq yerinə. 8, 6 və 4 cəmi cavab olur 18. Doğru cavab olur C variantı. Yəni cədvəllərdə bu tipdə suallar qarşımıza çıxa bilər. Hər biri eyni tipdir. Yəni verilənləri yazaraq həll etmiş oluruq. Məsələn 42-ci sualda. Yəni bu tip sualları asan həll etmək yolu nədən ibarətdir? Baxın, A-nı B-yə vuranda cavab olur 24. Tənliyi oxuyuruq. B-ni C-yə vuranda cavab olur 32 və A-nı C-yə vuranda cavab olur 12. İndi baxırıq ki, BC və AC ədədində ortaq vuruq nə ola bilər? B-ni C-yə vuranda 32, A-nı C-yə vuranda 12 alınıb. Hər ikisinin içərisində C vuruğu var. O C-nin yerinə neçə yaza bilərəm? C-yə 4 yazmaq olar. Çünki 32 və 12-nin hər ikisinin ortaq böləni 4-dür. C-nin yerinə 4 yazıb yoxlayırıq. Əgər C-yə 4 desəm, B-yə 8 deməliyəm. A-ya da 3 deməliyəm. Yuxarıda da həqiqətən də A-ya 3, B-yə 8 yazanda hasil 24 verir. Deməli, düşündüyümüz ifadə doğruymuş. A-nın qiyməti 3-dür, B-nin qiyməti 8-dir, C-nin qiyməti isə 4-dür. Sualda nə soruşur? B plus C cəminin A-ya nisbəti. Yəni 8 plus 4 böl 3. 12 böl 3 cavabı alırıq 4. 4 hansı ifadənin qiymətidir? A deyil, B böl C deyil, B deyil, C böl A deyil, C'dir. C'nin ifadəsi 4-ə bərabərdir. Ona görə də doğru cavab olur C. Məsələn, kök ifadələrdə. Burada məsələn fərqli tip kimi görünən 48-dir ki, niyə fərqlidir? Çünki burada sadəcə toplamır. Kök altında toplayır. Verilən ifadələri kökün altında toplayır. Nədir? A ilə B. Yəni biz belə qeyd edirik. Kök altında A üstə gələk B bərabərdir 2 kök altında 3. Daha sonra B üstə gələk C. Kök altında B üstə gələk C. Sadəcə toplamır, kökün altında toplayır. 4. Daha sonra kök altında A plus C nəyə bərabərdir? Kök altında 14-ə. Belə bir ifadələrimiz verilib. Bu ifadələrdə hər tərəfi kvadrata yüksəldib kökdən azad etmək olar. A plus B bərabər olacaq 2 kök 3-ün kvadratı, yəni 12. B plus C bərabər olacaq 4-ün kvadratına, yəni 16-ya. A plus C isə kök 14-ün kvadratına, yəni 14-ə bərabər olacaq. Artıq sadə sistem tənliyi aldı. Bu sistem tənliyin hər tərəfini, yəni tərəf-tərəfə toplaya bilərik. 2A plus 2B plus 2C bərabər olur 42-yə. A plus B plus C cəmi də bərabər olur nəyə? 21-ə. Bizə yuxarıda verilmişdi ki, A ilə B-nin cəmi 12-dir. Gətirib A ilə B-nin yerinə 12 yazanda buradan C-ni almış oluruq 9. C-nin yerinə artıq gətirib 9 yazandan sonra biz buradan rahatlıqla B-ni də tapırıq. B-ni tapandan sonra A-nı da tapmış oluruq. Deməli, A 5-dir, B 7-dir, C isə 9-dur. A 5-dir, B 7-dir, C isə 9-dur. Və sualda da bizdən ABC hasilini soruşur. 5 vur 7 vur 9 hasilini tapmış oluruq. Keçirik artıq hansı tip suallara? 51-dən 100-ə qədər olan sual tiplərinə. 51-dən 100-ə qədər olan suallarda qeyd etdik ki, qeyri-aşkar cədvəllərdir. Qeyri-aşkar cədvəllərdə burada artıq sol yuxarı küncdə toplama, çıxma, vurma, bölmə və s. əməlləri olmur. Burada nə olur? Burada hər hansısa bir fiqur olur. Həmin fiqurlarda operator rolunda çıxış edir.
Yəni hər bir fiqur müəyyən bir funksiyanı yerinə yetirir. Məsələn, birinci tərəfi 2-yə vurub üzərinə ikinci tərəfi gələr. Birinci tərəfi 3-ə vurub ikinci tərəfi çıxar. Birinci tərəfdən ikinci tərəfin hər birini toplayıb kvadrata yüksəldər. Yəni qeyri-aşkar operatorlardan bildiyimiz bütün qaydaları bura tətbiq edirik. Yəni burada bəs qeyri-aşkar cədvəllərdən necə olur? Sanki sol sütunda burada verilən bütün ədədlərlə yuxarıda olan ədədlərə operatorun sol və sağ tərəfi kimi baxırıq. Cədvəlin içərisində verilən ədədlərə isə operatorun nəticəsi formasında baxırıq. Yəni onda bu necə olur? 28 operator 10 19 burada verilib 28 və 9. Baxırıq ki, 28 və 9-un kəsişməsində nə var? 46 var. Deməli 28 və 9-dan 46 alınır. 45 və 15-dən alınır 75. Daha sonra alınır 63 və 4-dən alınır 71. Sualda da bizdən nə tələb olunur? 63 və 15. 63 və 15-dən nə ala bilərik? O soruşulur. Burada bildiyimiz qeyri-aşkardır. Qeyri-aşkar operatorları necə həll edirdiksə, burada da o formada həll edirik. Artıq cədvəllər mövzusu qeyri-aşkarlar mövzusunun bitdiyi mövzu hesab olunur. Biz qeyri-aşkar cədvəlləri, qeyri-aşkar operatorları ümumiyyətlə demək olar ki, ardıcıllıqların daxilində gördük, qeyri-aşkar operatorlar mövzusu adı altında gördük, fiqurədə də əlaqələri və sonda cədvəllər mövzusunda daxilində qeyri-aşkar operatorları rast gəlirik. Artıq bundan sonraki mövzularda demək olar ki, qeyri-aşkar operatorlarla həll olunan heç bir mövzumuz yoxdur. İndi burada qeyri-aşkar operatorda nə olur? Qayda nədən ibarətdir? 28 və 19-dan 46-nı necə alaram? Burada birinci tərəf A, ikinci tərəf B olsa, onda bunun qaydası olur A plus 2B. Yəni birinci tərəfin üzərinə ikinci tərəfin ikinci mislini əlavə edir. 45-in üzərinə gəlir 15-in 2 mislini. Cavab olur 75. 63-ün üstünə gəlir 4-ün 2 mislini, yəni 8-i cavab olur 75. Suala tətbiq edirik. 63-ün üzərinə 15-in 2 mislini gəlirik. Bu da bizə verir 93. Doğru cavab olur 93. Y variantı. Yəni burada bu tipdədir. Yenə də bir operatordur. 7 və 5 ədədlərindən 19 alırıq. Yəni bunları kənarda da qeyd eləyə bilərik. Əslində operator belə qeyd edirəm. 5 bərabərdir 19. Artıq bir müddətdən sonra, göz alışandan sonra heç operatoru formasında kənara yazmağa ehtiyac olmur. 12-dən alınır 18, 3 və 13-dən alınır 19. Sualda bizdən nə soruşur? 1 və 13-dən nə alına bilər? Bunu soruşur. Burada isə sol tərəf A, sağ B desək, nə edir? Birinci tərəfi 2-yə vurur, üzərinə ikinci tərəfi gəlir. 3-ü 2-yə vurur 6, üzərinə 12 gəlir 18. 3-ü 2-yə vurur 6, üzərinə 13 gəlir 19. Sualda da 1-i 2-yə vurur, üzərinə 13 gəlir. Cavab olur 15. Doğru cavab olur A variantı. Yəni burada da bu tipdə. Məsələn, baxa bilərik 55-ci suala. 55-dən nə edir? K, L, M-i bizdən soruşur. Görürük ki, 4 və 8 ədədlərindən 16 alır. 7 və 12 ədədlərindən 26 alır. Bu da nə edir? Yenə sol tərəfə bir A, sağ tərəfə də bir B desək, yəni yuxarıya bir B desək, 2A plus B formasında alır. Yoxlayaq. 10-u 2-yə vurur, üzərinə 20 gəlir 40. 7-ni 2-yə vurur 14, üzərinə 12 gəlir 26. İndi K-nı tapırıq. K hardadır? 10 və 8-in kəsişməsinə, yəni 10-u 2-yə vurub, üzərinə 8 gəlirik. Bu olur 28. L-i tapırıq. L nədir? 4 və 12-nin kəsişməsindədir. 4-ü 2-yə vurub, 8, üzərinə 12 gəlirik, 20. Və sonda M-i tapırıq. M də 7 ilə 20-ni. 7-ni 2-yə vurub, üzərinə də gəlirik nəyi? 20-ni. Bu da cavab olur 34. Bunların da hər birini toplasaq cavabı olmuş oluruq 82. Bu üçünü toplayırıq və cavabı alırıq 82.
Yəni qeyri-aşkar cədvəlləri də bu tipdə həll edirik və hər birini tapırıq. Daha sonra ola bilir ki, cədvəllərin daxilində ədədlər verilsin və bu defis tire işarələri verilsin. O tire işarələri o deməkdir ki, yəni biz cədvəlin daxilində solda və üst hissədə verilən ədədlərdən cədvəlin daxilindəki ədədləri almağa çalışırıq. Bu tire formasında verilənlər bu verilən ədədlərdən fərqlənməlidir. Məsələn, daxildə yazılan ədədlər tutaq ki, tək ədəddirsə, tire ilə alınan ədədlər cüt ədədləri göstərir. Cədvəlin daxilində cavab tək ədəd alınanda tək ədədləri yazır. Cavab cüt ədəd alınanda isə tire yazır. Onların yerinə cüt ədədlərin özlərini yox, tire yazır. Məsələn, elə baxaq bu suala. Bu sualda baxırıq ki, nə alınır? Yenə də üçbucaq operatoru verilib 8 və 3-dən 1 alırıq. 8 operator 3 bərabərdir 1. Daha sonra 8 operator 5 bərabərdir 17. Daha sonra 14 operator 7 bərabərdir 35. Nə ola bilər burada qayda? Burada qayda ondan ibarətdir ki, ikinci tərəfin kvadratından birinci tərəfi çıxır. Yəni 3-ün kvadratı 9, 8-i çıxır, cavab olur 1. 5-in kvadratı 25, 8-i çıxır 17. 7-nin kvadratından 14-ü çıxır, cavab olur 35. Bəs bu tire işarələri nəyə göstərir? Burada tətbiq edək. Burada nə etməliyəm və buranı tapmaq üçün? 3-ün kvadratından 14-ü çıxmalıyam. Cavab olur əslində -5. Deməli, bu tire əslində mənfi ədədləri göstərir. Cavab əgər mənfi alınırsa, ora -5 götürüb yazmır. Yerinə tire işarəsi qoyur. Deməli, sual tapmaq üçün biz nə etməliyik? 7-nin kvadratından 8-i çıxmalıyıq. 7-nin kvadratı 49, 8 də çıxanda cavabı alırıq 41. Cavabı müsbət aldıq. Müsbət alanda doğru cavabı götürürük. Əgər cavab mənfi alınsaydı, cavablarda tire olanı götürməli olacaqdıq. Məsələn, o tirelər yerinə bəzən də gətirir belə bir fiqurlar verir. Yəni dairə verir, kvadrat verir. Bu nə ola bilər? Bəs baxaq. 13 və 2-nin kəsişməsinə gətirib ya kvadrat yazıb, daha sonra 7 və 2-nin kəsişməsinə gətirib kvadrat yazıb, 13 ilə 5-ə gətirib dairə yazıb, 11 ilə 5-ə dairə yazıb, 7 5-ə, həmçinin 11 və 9-a dairə yazıb. Baxırıq ki, əgər bunu toplam əməli kimi götürsək, kvadrat nəticəsi tək alınanlarda yazılır, nəticəsi cüt alınanlarda isə dairə yazılır. Baxaq, 13 ilə 2-nin cəmi 15. Təkdir. Yerinə kvadrat yazır. 7 ilə 2-nin cəmi 9. Təkdir. Yerinə gətirib kvadrat yazır. 13 və 5-in, 13 və 15 və 11-in, 5 və 7-nin cəmi cüt ədədlər olduğuna görə onların yerinə gətirib dairə yazır. İndi biz KLM-i tapaq. 11 ilə 2-nin cəmi bizə verir 13. 13 tək ədəddir. Ona görə yerinə kvadrat olmalıdır. L 13 və 9-un kəsişməsindədir. 13 ilə 9-un cəmi 22. Cüt ədəddir deyə L-in yerinə dairə olmalıdır. M-ə baxırıq. 7 ilə 9-un kəsişməsindədir. Onların cəmi bizə verir 16. Cüt alındı deyə yerinə dairə olmalıdır. Deməli, K-nın yerinə kvadrat, L-ə dairə, M-də də dairə. Doğru cavab olur kvadrat, dairə və dairə. B variantı düzgün cavab olmuş olur. Davam eləyək. Məsələn, burada tirelər olan 68-69 suallar var. Onlara baxaq. Burada yenidən 8 və 5-dən yazıb tire. 8 və 9 A-da, 8 və 13-ə yenidən tire. 3 ilə 5-ə yazıb 4. Ədədlərə baxaq, onların necə alındığına baxaq. Avtomatik tirelerin də nə olduğunu başa düşəcəyik. 3 ilə 5-ə yazıb 4. 3 ilə 9-a yazıb 6. Baxırıq ki, 3 və 5-i toplayıb 2-yə bölsə, cavabı alır 4. Demək, A plus B bölü 2-dir. Bəs tirelər nədir? 6 ilə 9-a tire yazıb. Çünki 6 ilə 9-un cəmini 2-yə tam bölünmür. Kəsr ədədlər alınır. Yəni, bu tire yazılmağı cavabın kəsr ədəd olduğunu, tam olmadığını göstərir.
Onda A-nı tapırıq. 8 ilə 9-u topladıq 17. 2-yə böldük tam olmur. Deməli A tiredir. B-yə baxırıq. 6 ilə 5-i topladıq 11. 2-yə tam bölünmür. B də tiredir. C-yə baxıram ki 3 ilə 13-ü topladım 16. 2-yə böləndə 8. Tam bölünür. Deməli nə oldu? A tire oldu. B də tire oldu. C oldu 8. Cavab olur Y variantı. Daha sonra baxaq məsələn 69-a. 69-da nədir? 8 və 13-ə yenidən tiredir. Ədədlərə baxaq. 6 və 24-dən alıb 9. 3 və 13-dən alıb 5. 3 və 17-dən alıb 7. Necə ala bilər? Baxıram ki, birinciyə A, ikinciyə B desəm, B-dən A-nı çıxıb 2-yə bölür. 13-dən 3-ü çıxır 10, 2-yə bölür 5. 24-dən 6 çıxır 18, 2-yə bölür 9. 17-dən 3 çıxır 14, 2-yə bölür 7. Bəs tirelər nəyi göstərir? Yəqin ki, yenidən tirelər kəsiri göstərir. 13-dən 8 çıxırıq 5, 2-yə böləndə kəsir qalır. 17-dən 6 çıxırıq 11, 2-yə böləndə kəsirdir. İndi suala tətbiq edirik. 17-dən 8 çıxacaq 9, 2-yə böləndə kəsir qalır. Ona görə də sualın yerinə nə olmalıdır? Tire olmalıdır. Doğru cavab olur Y variantı. Bəzən burada fiqurlar verilir. Fiqurlar da veriləndə çox vaxt onların tərəf sayı ilə bağlı olur. Məsələn, onun 4 tərəfi var, 3 tərəfi, 5 tərəfi. 4, 3 və 5. Baxıram ədədlər olan yerə. 3 ilə 3-ə yazıb 9. 5 ilə 3-ə yazıb 15. Daha sonra 5 ilə bu 6-dır. 5 ilə 5-ə yazıb, məsələn 25. Nə edir? Vurur və cavablarını yazır bura. Amma 4 ilə 4-ə yazmayıb. 6 ilə 4-ə yazmayıb. Ona belə çıxır ki, hasil cüt olanda yazmır, yəni tire qoyur. Hasil tək olanda cavabı yazır. İndi baxıram M üçün. M-də 3 və 5-dir. Vurdum 15 eləyir. Təkdir yazırıq. K-ya baxırıq 3 ilə 6. Vuranda edir 18. Cütdür yazmırıq. Elə baxıram 3 ilə 4 hasil 12-dir. Cütdür yazmırıq. Deməli M-in yerinə 15 elə tire, K-ya da tire yazmaq lazımdır. Doğru cavab olur D variantı. Bəzən də bu formada 76 və 77 tipli suallar verilir. Fərqli 3 dənə fərqli operator verilib. Burada kvadrat operatoru ayrı bir iş görür, dairə və üçbucaq həmçinin ayrı işlər görür. Baxıram ki, kvadrat 5-dən 9 alıb, 7-dən 11 alıb. Nə edir? Kvadrat üzərinə 4 gəlir. Dairə 5-dən 25 alıb, 6-dan 36 alıb. Nə edir? Dairə kvadrata yüksəldir. Və üçbucaq. Üçbucaq nə edir? 6-dan 18 alıb, 7-dən 21 alıb. 7-dən 21-i, 6-dan 18-i necə ala bilərəm? 3-ə vurma nəticəsində alaram. Onda x, y-zi də tapa bilərik. X buradadır. 5 və üçbucaq operatoru. 5-i vurdum 3-ə, oldu 15. Y-ə baxıram. Y plus 4 yerindədir. Kvadrat operatoru üzərinə 4 gəlir. 6-nın üstünə 4 gələndə 10. Və Z isə kvadrata yüksəldir. 7-ni də kvadrata yüksəldirik 49. Nəticədə nə etməliyik? 49-dan çıxmalıyıq x ilə y-in cəmini. Yəni 15 ilə onun cəmini. 49-dan da 25 çıxanda cavabı almış oluruq 24. Doğru cavab olur 24. Y variantı. Həmçinin 78, 79-da da eynisidir. 79-a baxaq. Baxırıq ki, 79-da yenidən kvadrat operatoru, üçbucaq və dairə operatoru. Kvadrat operatoru nə edib? 5-dən 20 alıb, 9-dan 36 alıb. Nə edib? 4-ə vurub. Üçbucaq operatoru 7-dən 100 alır, 9-dan 144 alır. Necə ala bilər? Baxıram ki, 100 10-un kvadratıdır, 144 12-nin kvadratıdır. Yəni, üzərinə 3 gəlib və kvadrata yüksəldib. Dairə 5-dən 25 alıb, 7-dən 49 alıb. Nə edib? Sadəcə olaraq kvadrata yüksəldib. İndi biz Z-i hesablayaq. Z nə edir? Z kvadrat operatorunun yerindədir. Yəni 4-ə vurub 7-ni 28 alıb.
7-ni 4-ə vurub 28 alıb. X buradadır. X hansının yerindədir? Üçbucaq operatoru. Üzərinə 3 gəlib kvadrata yüksəldi. 5-in üstünə 3 gələndə 8, kvadrata yüksəldəndə 64. Və Y operatoru da 9-dan və Y isə 9-a kvadrat operatoru tətbiq etməklə, daha doğrusu 9-u kvadrata yüksəltməklə, yəni dairə operatorunu tətbiq etməklə alınır. Kvadrata yüksəltdik, oldu 81. Gətirib yerinə yazırıq. X-ə 64, Z-ə 28, Y-in də yerinə 81. Doğru cavabı almış oluruq. 11. Cavab Y variantı olmuş olur. Deməli, burada 100-ə qədər olan suallar eyni tipdə suallardır. Məsələn, baxırıq 86-ya. 86-da verib 2 dənə ifadənin hasilini B-yə bölməyi verir. A ilə B-yə baxıram. A operator B bizə nə verir? A operator B bizə verir 8. B operator B bizə verir 9. B operator C isə bizə verir 6. 8-i 9-a vurub 6-ya bölürük. Cavabı 72 böl 6, 12 almış olur. Doğru cavab olur C variantı. Və bunların hər birində də eyni prinsip, eyni qaydadır. Məsəl üçün 91-ə baxaq. Üçbucaq 5 və 4-dən 9 alıb, 8 və 7-dən 15 alıb. Demək, üçbucaq nə edir? Toplayır. Kvadrat 3 və 2-dən 1 alır, 5 və 3-dən 2 alır. Deməli, kvadrat nə edir? Çıxır. Harada kvadrat görsəm yerinə çıxma, üçbucaq görsəm yerinə toplama yazacağım. 8-dən 7 çıxıram 1, üzərinə gəlirəm 6-nın üstünə 5, 11. Buradan da çıxıram 8-lə 4-ün cəmini, 12-ni. Cavabı almış oluruq 0. Doğru cavab olur Y variantı. Deməli, qeyri-aşkarlarda da bu tipdə olur. Məsələn, 93-cü sualda baxırıq ki, 8 və 12-dən alıb 0, 4 və 7-dən alıb 1, 2 və 7-dən alıb 9, 2 və 15-dən alıb neçə? 7. Sualda da 2 ilə 12-dən alacağımız cavab soruşulur. Nə edə bilər? 8 və 12-dən 0 alıbsa, baxıram ki, 8 ilə 12-ni toplayır. Cavab olur 20. 20-nin də rəqəmləri hasili bizə 0 verir. 4 ilə 7-ni toplayıram 11. Biri 1-ə vuranda 1 olur. 2 ilə 7 9-dur, elə 9. 2 ilə 15-in cəmi 17-dir. Biri də 7-yə vuranda cavabı almış oluruq 7. 2 ilə indi sual tapmaq üçün 12-ni toplayıram 14. Rəqəmləri hasili 1-i 4-ə vururam 4. Doğru cavab olur 4. B variantı. Yəni, burada da bu tipdə 99 tipli sualda nə edirik? Baxırıq ki, şərtdə deyilir ki, sətr və sütun üzrə hər birinin cavabları eynidir. Onda mən bu sətri cəmləsəm, cavabı alıram 21 plus B. İkinci sətri cəmləsəm, cavabı alıram 20 plus A. Üçüncü sətri cəmləsəm, 32 plus Y. Sonra da 13 plus C plus D alıram. Eyni şeyi sütun üzrə də etmək olar. İndi baxıram ki, burada verilən ifadələrdən mənim tez nəzərimə bu ifadə çarpır. 21 plus B-nin cəmi bərabər olmalıdır 32 plus Y-yə. Bu da belə çıxır ki, B çıx Y bərabərdir 11-ə. Yəni, B nədir? Y-dən 11 vahid böyükdür. Bu ifadə də elə B variantında olduğu kimi verilib. Yəni, burada bərabərliyi tapmaq üçün sətr sütun üzrə bərabərləşdirmək lazımdır. Ya bütün sətirləri yazıb, bütün sütunları yazıb, hamısını bir-birinə bərabər etməliyik. İkinci tiplər də bitdi. Keçirik üçüncü tiplərə. Yəni, üçüncü tip cədvəllərdə operator olmur. Yəni, burada biz heç bir operator görmürük. Sətr sütun üzrə ədədlər qeyd olunur cədvəlin daxilində və biz həmin ədədlər arasındakı qanuna uyğunluğu müəyyən etməliyik. Bu tip cədvəllərdə, yəni operatorsuz cədvəllərdə qaydalar nədən ibarət ola bilər? Sətr üzrə ədədləri, məsəl üçün 101 üzərində qeyd edək. Sətr üzərində ədədləri cəmləyə bilərik. Tutaq ki, birinci sətri cəmlədi, ədədlərin cəmi oldu, tutaq ki, 18. İkinci sətri də cəmləyirik, ədədlərin cəmi olur 18. Üçüncü sətirdə də olur 18 və dördüncü sətirdən hər hansısa birinin yerinə sual yazır və biz də o sualı tapmalıyıq.
3 sütun 3 sətrin cəmi 18-dirsə, onda 4-cü sətrində cəmi tutaq ki, 18 olmalıdır və buradan da sualı tapmış oluruq. Ola bilər ki, heç sətr üzrə cəmlər olmasın, sütun üzrə cəmlər olsun. Sütun üzrə ədədləri cəmləyər. Məsəl üçün, burada olar 18, məsəl üçün deyirəm, burada olar 18, burada olar 18, onda bu sütunun da cəmi olmalıdır 18. Bəzən ola bilər ki, sütun üzrə, sətr üzrə cəmlər bir-birinə bərabər olmasın. Ta ki, bu olsun 20, bu 21, bu 22-dir. Onda sonuncu sətr üzrə cəm olmalıdır 23. Eyni qaydada sütun üzrə cəmlərdə də bu proses ola bilər. Başqa hansı tip ola bilər cədvəllərdə? Cədvəllərdə 2-2 baxa bilərik. Məsələn, sol tərəfdə olan ədədlərə A, B, sağdakılara isə C, D desək, A ilə B-nin hasili bərabər ola bilər C ilə D-nin hasilinə. A ilə B-nin cəmi bərabər ola bilər C ilə D-nin cəminə. A ilə B-nin hasili C ilə D-nin cəminə bərabər olar. Və yaxud da ki, A ilə B-nin cəmi C ilə D-nin hasilinə bərabər olar. AB-yə bir ədəd kimi baxa bilər. Bu C ilə D-nin hasili ola bilər. Və yaxud da ki, A ilə B-ni bir-birinə vurar, CD-yə bir ədəd formasında baxa bilər. Yəni, müxtəlif versiyalar mövcuddur. Ola bilər ki, 2 yox, ilk üçünə baxsın. Bu üçünü toplasın, hər hansısa bir ədədə bölsün. A, B, C-ni toplayıb hər hansısa bir 2-yə bölsün, 3-ə bölsün, 5-ə bölsün. Ola bilər ki, 37-yə bir ədəd kimi baxıb üzərinə 8 gəlsin. Buna 37 kimi baxıb 8-i çıxsın. Yəni, müxtəlif versiyalar mövcuddur. Cədvəllərdə bu tipdə baxırıq. Yəni, bu da bir növ qeyri-aşkardır da, qeyri-aşkar cədvəllərdir. Sadəcə olaraq burada operator olmur. Məsəl üçün, baxıram 101-ci suala, artıq konkret suallar üzərində qeyd edək. Sətr üzrə cəmlər tez birinci ağlıma gəlir. Cəmləyirəm 10, 13, 23 etdi. Burada 14, 5, 19 etdi. 10, 12, 22. Hər hansı bir qanuna uyğunluq yoxdur. Sətr üzrə cəm yoxdur. Sütun üzrə cəmi yoxlayıram. Sütun üzrə cəmləsəm 12, 8, 20 olacaq. İkinci sütunu cəmləsəm 12, 8, 20. 10, 10, 20. Deməli, 3 dənə sütun üzrə cəm 20-dirsə, 4-cü sütunda da ədədlərin cəmi olmalıdır 20. 5, 3, 6 və el ədədlərinin cəmi bizə 20-ni verməlidir. Bu da edir 14 plus el bərabərdir 20. Buradan elin 6-ya bərabər olduğunu alırıq. D variantı doğru cavab olmuş olur. Məsələn, baxaq 102-ci suala. 102-ci sualda baxırıq ki, sətr və ya sütun üzrə cəmləri yoxladıqda heç bir qanuna uyğunluq görmürük. Baxan kimi görə bilərik ki, yəni iki hissəli formada baxsaq, 6-nı 4-ə vurur 24, 8-i 3-ə vurur 24. 6-nı 3-ə vurur 18, 9-u 2-yə vurur 18. K-nı elə vurur, 4-ü də 3-ə vurur. Deməli, K el hasili nəyə bərabər olmalıdır? 4 ilə 3-ün hasilinə, yəni 12-yə bərabər olmalıdır. Elə bizdən də K eli soruşur. Doğru cavab olur 12. Məsəl üçün, üçüncüdə nə ola bilər? Üçüncü sualda baxıram ki, sətr üzrə, sütun üzrə, sətr üzrə alınmırsa sütun üzrə baxmaq lazımdır. 6 ilə 5-ə baxırıq, 3 ilə 10. 6 ilə 5-in hasili 3 ilə 10-un hasilini verir. 3 ilə 8-i bir-birinə vursaq 24, 6-nı 4-ə vursaq 24. 5 dəfə 4-ün 20, 2 dəfə 10-un 20 və sualda isə 8-i 5-ə vururam 40, onu da K-ya vurmalıyam 40 olmalıdır. 8 vur 5 bərabər olmalıdır 10 vur K. Buradan da K-nın 4-ə bərabər olduğunu alırıq. Doğru cavab olur 4 B variantı. Daha sonra burada cədvəllər var. Belə bir cədvəl var. Baxıram ki, ortada fərqləndirilən ədədlər var. Sanki bunlar daha böyük ədədlərdir. Ona belə çıxır ki, bu ortadakı ədədləri sətr üzrə kənardakı ədədlərdən almaq lazımdır. Bu tip suallarda nə edə bilər? Normal kənardakı ədədlərə bir ədəd kimi baxar. 34 və 52 formasında 3 ilə 4-ü toplayar, 5 ilə 2-ni toplayar. Onların hamısını toplayıb 22-yə toplayıb cəmini ortaya yazar. Burada isə nədir?
3'ü 4'ə vurur 12 və üzərinə gəlir 5 ilə 2-nin hasilini. Cavab olur 22. 1 ilə 6-nın və 7 ilə 3-ün hasilini toplayır, yazır ortaya 27. M-i soruşur bizdən. M-i tapmaq üçün nə etməliyik? 5-i vururuq 2-yə, üzərinə də gəlirik 2 vur 3. Bu da bizə doğru cavabı verir 16. Doğru cavab olur 16. B variantı. 108-də baxın bu tip cədvəllərdə nə edir bəs? Baxıram ki, bu tip cədvəllərdə çox vaxt bir-birinin üzərinə qatlama alır. Yəni bu cədvəli bunun üzərinə qatlayanda ədədlər üst-üstə düşür. Məsələn, bura baxıram 2, üstünə qatlayanda 2 düşür. Burada 3, 3, 6, 6. Amma diqqətlə baxsaq əgər, burada 4-dür, burada 8-dir. İkincisində baxsaq, burada 5-dir, burada 9-dur. Məsələn, burada 0-dır, burada isə 4-dür. İndi burada 1-dir, burada da olacaq sual. Eyni mövqelərə baxıram. Qalan hamısı eynidir. Baxın 7, 1, 9. Burada verilib 7, 1, 9. 4, 8, 2. Eyni mövqeyə baxsaq 4, 8, 2. 9, 9, 7, 7, 5-də hər ikisində. İndi bu mavi ilə işarələdiklərimə baxsam, burada 4-dür, burada isə onun yerinə 8 dayanıb. Burada 5-dir, yerinə 9 dayanıb. 4 vahid artığını hər dəfə sətr üzrə 3-cü və 2-ci yerdə dayanan ədədləri növbə ilə 4 vahid artırır. Burada 0, 4 vahid artır olur, burada 4. İndi sualın yerində də 1 nə olmalıdır? 4 vahid artıb olmalıdır 5. Sualın yerinə yazılacaq ədəd 5 olur. Doğru cavab olur E variantı. 109-da baxırıq ki, qayda nədən ibarətdir? Baxıram burada bu hissəni qara xəttin içərisində verib. Ona belə çıxır ki, fərqlənən 7-dir və biz 7-ni almağa çalışmalıyıq. Onu necə ala bilərik? 4-ü 4 və 3, sağ tərəfdə də 5 və 1 var. 4-ü 3-ə vursaq 12, 5-i 1-ə vursaq 5 və onları bir-birindən çıxsaq alarıq 7. 6-nı 4-ə vursaq 24, 4-ü 5-ə vursaq 20. Cavab olur 4. 2-ni 8-ə vururuq 16, 3-ü 4-ə vururuq 12. 16-dan da 12 çıxırıq 4. Deməli, K bərabər oldu nəyə? 2 vur 8 çıxaq 3 vur 4. 16 çıx 12 bərabər olur 4-ə. İndi eli tapırıq. Eli tapanda necə edirik bəs? 5 vur 6 çıxaq 9 vur el bərabər olmalıdır 3-ə. Buradan 9 el 27, el də bərabər olur 3-ə. Elin yerinə 3 tapmış olduq. Deməli, K 4-dür, el isə 3-dür. 4 ilə 3-ün cəmi bizə verir 7. Doğru cavab olur 7. B variantı. Baxın, məsəl üçün 116-da görürük ki, burada qara xətlə fərqləndirib. Deməli, sağ tərəfdə olan hissələri almalıdır. 7, 9 və 4 ədədlərindən 4 almalıyıq. Bu zaman çox vaxt verilən ədədləri toplamaq lazımdır. Toplayaq görək nə alır? 7, 9 və 4-ü toplasaq, alarıq 20. 20-dən 4 almaq üçün 20-ni 5-ə bölək. 3, 8 və 4-ü toplayırıq 15. 15-dən 3 almaq üçün 5-ə bölmək lazımdır. Deməli, nə etdi? Burada verilən ədədləri toplayıb 5-ə böldü. İndi sual da tapmaq üçün 15, 11 və 9-u toplayırıq. Cavab olur 35. 5-ə də bölürük. Alırıq cavabı 7. Doğru cavab olur 7. B variantı. Həmçinin də 117-də fərqləndirilən hissə hardadır? Aşağıdadır. Fərqləndirilən hissə aşağıdadırsa, onu almağa çalışmalıyıq. Baxıram ki, 4 ilə 3-ün hasili 12-dir. 3-ə bölsəm 4 alaram. Daha doğrusu burada 4 verilib. Bölür 4-ə, cavabı alır 3. 12-ni 4-ə vurur 48, bölür 8-ə 6. 3-ü 9-a vurur 27, 27-ni bölür 9-a 3. Sualda da 6-nı vurur 12-yə və cavabı bölür 36-ya. Buradan da almış olur cavabı 2. Doğru cavab olur 2. B variantı. 119-da məsələn verib 2, 1, 6 qarşısına 6.
Bura bir 216 ədəd formasında baxanda 216 olur nə? 6-nın kubu. 512 nəyin kubudur? 8-in kubudur. 343 7-nin kubudur. 125 5-in kubudur. Yəni bəzən belə də olur. Biz 216-dan 6-nı almağa çalışmırıq. 216-ya 216 ədəd formasında da məhz baxa bilirik. Məsəl üçün 120-ci sualda, 120-ci sualda nə edir? Baxıram ki, sətir üzrə də alınan ədədləri fərqləndirib, sütun üzrə də alınan ədədləri fərqləndirib. Baxsaq əgər 6, 2 və 4 ədədlərindən 48-i necə alar? 6, 2 və 4-ü bir-birinə vurar, alar 48. 3, 2 və 4-ü bir-birinə vurar, cavabı alar 24. Kanı da almaq üçün 8 vur 2 vur 1-i hesablamalıdır. Bu olur 16. İndi keçirik elin hesablanmasına. Elə də sütun üzrə baxmalıyam. 6, 3 və 8-dən 17 alıb. Necə ala bilər? Toplayar. Sütun üzrə isə ədədləri nə edir? Toplayır. Eli tapmaq üçün də 2, 2 və 2 ədədlərini toplamalıyıq. Cavabı alırıq 6. Doğru cavab oldu 6. İndi K çıx eli soruşur bizdən. K çıx el nədir? 16 çıx 6. Cavabı almış oluruq 10. Doğru cavab olur 10. B variantı. Yəni burada da bu suallarda da bu tipdə qeyd olunur. Bax məsəl üçün 130-a. Baxan kimi görmək olur bax bu ədədləri. Fərqləndirməyib, amma baxsaq əgər 125 5-in kubudur. 64 4-ün kubudur. 216 6-nın kubudur. 27 3-ün kubudur. Sualın yerinə olur 3. Yəni bu tipdə də suallar qarşımıza çıxa bilər. Yəni cədvəllərdə biz müxtəlif formada baxa bilirik ədədlərə. Bu o demək deyil ki, hər dəfə sətir üzrə cəmə baxacağıq, sütun üzrə cəmə baxacağıq. Yox, bəzən elə olur ki, yəni ilk ikisini bir-birinə vurur, sonraki ikisini toplayır. Həmin ədədləri nə bilim toplayıb, toplaya bilər, çıxa bilər, ədəd formasında baxa bilər. Məsəl üçün 124-də. 124-də baxın 5, 3, 1, 2, 5 verib. Sətir üzrə baxanda baxın 5 üstündə 3. 5 üstündə 3. Bu bizə verir nəyi? 125-i. 2 üstündə 7. Bu bizə verir 128-i. 6 üstü 3. Bizə verir 216 və sualda da 4 üstü 4 eləyəcək 256. Sualın yerinə olmuş olur 6. Bu tipdə yəni müxtəlif əməlləri yerinə yetirə bilər. Baxaq 123-ə. 123-də yenə də fərqləndirilən hissə aşağıdakılardır. 4, 8, 6 və 10 ədədlərindən 14 almalıyam. Ədədlər çoxdursa, ilk ağla gəlinəcək üsul onları toplamaqdır. 4, 8, 6 və 10-u toplasaq 28 edir. Aşağıya 14 yazıb. Neynir? Toplayır 2-yə bölür. Digərləri üçün də yoxlayaq. 12, 2, 2, 8 toplayanda edir 24. 24-ü də 2-yə böləndə cavabı alırıq 12. İndi suala tətbiq edirəm. 6, 14, 16 və 2 ədədlərini toplayıram. Toplayanda cəmi almış oluruq 38. 38-i də 2-yə böləndə cavabı almış oluruq 19. Doğru cavab olur 19. D variantı. 128-də fərqləndirilən hissə 16-dır. 16-nı almağa çalışmalıyıq, yəni bu formada. Buradan baxanda, məsələn, görürük ki, burada içəridə verilən, yəni ikinci və üçüncü sütun üzrə verilən ədədlər böyük ədədlərdir, kənardakılar balacadır. Balacalardan böyüyü necə ala bilərəm? Balacaları bir-birinə vuraram. 6-nı 8-ə vursam, edir 48. Oradakı ədədlərə baxıram ki, onları toplayanda da 48 verir. Onda qayda nədən ibarətdir? Kənardakıları bir-birinə vurur, ortadakıları isə toplayır. İndi sualda da nə etməliyəm? Kənardakıları bir-birinə vurmalıyam. 9x-ə vuranda edir 9x bərabərdir. Ortadakıları da nə etməliyəm? Toplamalıyam. 1 plus y. Buradan y-i nəyə bərabər olduğunu alıram. 9x çıx 1. Y bərabər olur 9x çıx 1-ə, yəni D variantına. Doğru cavab olur D. Sonra 137-yə baxaq. 137-də məsələn 1, 1, 2, 2 ədədləri verib. Sətir sütun üzrə baxırıq. Sətir üzrə baxsaq əgər
Nə ola bilər? Baxıram ki, 1, 1 və 2 ədədlərinin hasili bizə verir 2-ni. 1, 0 və 1-in hasili verir 0-ı. 2, 3 və 1 ədədlərinin hasili verir 6. Sonda da 3, 1, 1 ədədlərinin hasili bizə verir 3-ü. El bərabər olur nəyə? 3-ə. Doğru cavab olur 3. A variantı. 132-də baxırıq ki, ədədlər böyük görünür. Belə olanda, ədədlər böyük olanda çox vaxt onların rəqəmləri ilə işləyirik. Rəqəmlərini bir dəfə toplayaq. Sətr və ya sütun üzrə. Birinci sətr üzrə yoxlayırıq. Ədədlərin rəqəmlərini topladıq. 10, 11, 11, 8 və 62. Rəqəmlərini toplasaq cavabı alırıq 49. İkincidə rəqəmləri toplasaq alarıq 50. Digərində 51, 52, 12, baxın 10, 11, 21, 21, 11, 21 üstə gələk. 11, 32, 8. Daha doğrusu bu edir 48. Burada rəqəmlərin cəmini toplasaq 49, 50, 51 və sonda da etməlidir 52. Rəqəmlərini cəmləyək. 7, 7, 8, 3, 6, 3, 7 və 4-ü cəmləmiş olsaq əgər 14, 11, 9, 11 və bilmirəm, x cəm olmalıdır nəyə? 52-yə. Buradan x-in 7-yə bərabər olduğunu alırıq. Bu 4 dənəsinin cəmi bizə verir 45. 45-in üzərinə də 7 gəlsəm 52 edər. Yəni sualın yerinə elə bir ədəd yazmalıyam ki, onun rəqəmlərinin cəmi nəyə bərabər olsun? 7-yə bərabər olsun. Bu da variantlarda 16 formasında qeyd olunub ki, 16-nın rəqəmləri cəmi bizə 7-ni verir. Doğru cavab olur 16. Və son olaraq da 140-a baxaq. 140-da baxın 2, 1 və yaxud da ki 21. Buna müxtəlif ədəd formasında baxa bilirəm. Bu tərəfdəki ədədlərə baxsam 4, 2, burada 12 formasında baxa bilərəm. 4 ilə 2-yə ədəd formasında baxır. Toplayır və 2-yə vurur. Alır 12. 3 ilə 8-ə ədəd formasında baxır. Toplayır 11, 2-yə vurur 22. Elin yerinə 2 olmalı. 2 ilə 1-i ədəd formasına baxır. Toplayır 3, onu da vurur 2-yə. 2-ni də 3-ə vuranda 6. Burada gətirib 6 yazır. Deməli, K ilə də 4-ü toplayıb 2-yə vuranda cavabı almalıyıq nə? 18. Buradan da K-nın 5-ə bərabər olduğunu aldıq. Deməli, K 5-dir, L isə 2-dir. K-dan da L çıxanda cavabı 3 almış oluruq. Doğru cavab olur 3. C variantı. Yəni, suallarımız bu qədər. Cədvəllərdən qarşımıza çıxa biləcək tipdə suallar hamısı qeyd etdiyimiz bu 3 tip formasında olur. Ən sadəsi tənlik tiplilərdir ki, orada heç bir qeyri-aşkar falan fikirləşməyə ehtiyac yoxdur. Verilənləri qeyd edirik və sistem tənliyi həll edirik. Həll etdiyimiz sistem tənliyi əsasında da məchulların hər birini tapmış oluruq. İkinci tiplər qeyri-aşkar cədvəllərdir ki, burada operatorlar verilib və hər bir operatorun özünün müəyyən bir funksiyası olur. Biz də verilənləri qeyd edirik və hər bir operatorun funksiyasını təyin edərək sualı cavablandırırıq. Üçüncü tiplərdə isə qeyd etdiyimiz bu 100-dən 140-a qədər 101-dən 140-a qədər olan tiplər idi ki, burada heç bir operator filan verilmir. Yəni, operatorlar olmadan sadəcə ədədlər cədvəllərin daxilində xanalarda qeyd olunur. Həmin ədədlər arasındakı qanunauyğunluğu müəyyən edib biz də sualın yerinə düşəcək ədədi tapmalı oluruq. Yəni, burada bildiyimiz bütün qaydaları, qeyri-aşkarda istifadə etdiyimiz bütün qaydaları istifadə edirik. Yəni, toplayıb hər hansı ədədə vururuq, bəzilərini toplayırıq, bəzilərini də vururuq. Kvadrata yüksəltmə olur, kub olur və sətr üzrə cəm, sütun üzrə cəm və s. kimi yeni qaydalar cədvəllərdə qeyd olunur.